Gəncədə ər həyat yoldaşını qətlə yetirib. Hadisə Zülfü Hacıyev küçəsində qeydə alınıb. Gecə saatlarında Salyan rayon sakini 33 yaşlı Zaur Orucov, arvadı 24 yaşlı Nuranə Orucovanın yaşadığı mənzilin yataq otağının pəncərəsindən daxil olaraq, qadının ondan boşanmaq istəməsi səbəbindən üstündə gətirdiyi bıçaqla 8 bıçaq zərbəsi vurub. Qadın Gəncə şəhər beynəlxalq xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı Gəncə şəhər prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.